Ben bilmirəm siz harada eşidimsiz ki, kanalizasiya çəkmirsən, əvəzinə torpağa arş kimi qazıb suyu bırakırsan ora. Əlosət müəllim, olur. Harada? Bizim evimizin yanında mal ferması var, elə torpağa qazıblar, su oradan axır. Mənim evim mal ferması sən hə? Yox. Ay olsun sizə. Baş üstə, necə deyirsiniz, elə də eləyəm. Sonra bura bax, o turbalar mənim gözümə dəymədi. Haradadır o turbalar? Turbalar. Bu suala mənim iş yoldaşım Arzuman cavab verəcək. Buyur. Mən niyə? Bura elikdə zaddasan, cavabı mənə ötürürsən. Məlim, biz o turbaları gizlətmişik. Birdən baxmında gecə gəlib oğrayarlar. İşimizi qutarıb gelib düzəldərik, narahat olmayın. Yaxşı, yaxşı, işinizdə olun. Mənim indi bir tanışım var, gələcək. Onun da evini təmir eləyiblər. Gəlin görsün ki, onun evini yaxşı təmir eləyiblər, yoxsa mənim. Yaxşı, işinizdə olun. Baş üstə. Əsəbidir, nervidir. Biz o kanalizasiya turbaları satdıq. Hə. O sistemi də arxdan yola verdi, getdi. Hə. Neyini bu turbaları dirəşib istəyir bizdən. Hana turbaları 24 manatı? Hana? Şalvarın altında. Nədə şalvarın altında? Dünən o pula gedib pencəm almadıq. Ayda, yarıma düşdü, düzdür. Yaxşı.